Şəhərə, təzini şəhərdən gəldi. Oradan bir başı getdim Sıraxanaya, Sıraxanda binərə gəldi. Bir vaxtında. Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Qoltubə kanalında turun mərkəzi qarşılaşmalarından birini sizlərə təqdim edirik. U14 liqası Qarabağ Sabah. Ümid edək ki, bizi maraqlı və bol qollu qarşılaşma gözləyəcək. Bir nəfər də otursun, bir nəfər. Hörmətli futbol azarkeşləri, bildiyiniz kimi Qol TV kanalının əsas məqsədi uşaq futboluna dəstək olmaqdır. Əgər siz də kanala dəstək olmaq istəyirsinizsə, bunun üçün kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq və görüş haqqında fikirlərinizi şərh bölməsinə yazaraq dəstək ola bilərsiniz. Artıq bir neçə dəqiqədən sonra görüş start götürəcək. Gəlin, vaxt itirmədən komandaların heyətlərlə tanış olaraq əvvəlcə Sabahdan başlayaq. Qapıda 1 Mehdi Həsənov, eyni zamanda komandanın kapitanıdır. 3 Ələsgər Əliyev, 5 Xanbaba Yusifli, 6 Həzrət Səmədov, 8 Pərvin Rəşidov, 9 Əli Məmmədov, 10 Amin İsmailov, 11 İbrahim Xəlilov, 18 Tuncay Əhmədov, 21 Əlibəy Mahmudov, 23 İslam Həsənov, baş məşqçi Samir Əbdürrəhmanov. Qarabağın heyəti belədir. Qapıda 1 Rauf Eyyubov, 3 Nihat Oruculu, 4 Nadir Nəsibli, 5 Abdüləziz Cabbarlı, 6 Əli Qazibəyov, 9 Nihat İskəndərov, 11 Əli Əliyev, 13 Rəşid Tariverdiyev, 14 Əli İbrahim, 15 Əli Abuşov, 75 Səttar Qasımzadə, baş məşqçi Samir Musayev. Bir daha hər iki komandaya uğurlar arzu edirik. İndi qapçı Rauf Eyyubov topu oynayıb daxil elədi. Qarabağ müdafiədən çıxa biləcək mi? Sabahın güclü pressingi var. Yenidən qapçıya qədər gəldi. Çox indi qapçı çox səhvi ola bilər, amma hər şey Qarabağ üçün yaxşı qurtardı. İndi müdafiədən çıxmağa çalışırlar. Alınmadı indi Sabah. Hesab aça bilə qapıya zərbə alınmadı. Rauf topu ələ keçirir. Sabah bu görüşə çox sürətli başladı. Az qala hesabı açacaqdı. Qarabağ futbolçuları müdafiədən çıxarkən bir qədər səhvi yolu verirlər. İndi də müdafiədən çıxmağa çətinlik çəkirlər. Hələ ki top Qarabağlıdır. Meydançanın özlərinə aid olan hissəsindən çıxmaqda bir qədər çətinlik çəkirlər. İndi Sabah futbolçuları topu rəqibdən aldılar. Həzrət ötürmə etdi. Pərvin istiqamətinə Pərvin gözəl ara pas verdi. Top Əlibəydə qaldı. Əlibəy cərimə meydançasına daxil oldu. Qapını yoxlaya bilər, amma Qarabağ müdafiəsi. Sabahın hücumu yarımçıq qaldı. İndi Qarabağ müdafiədən çıxa biləcək mi? Nihat Oruculu sürət yığdı. 3 nömrəli oyunçu bir qədər də irəlilədi. Ötürməsi dəqiq alınmadı. Əli Məmmədov sol cinahdan hücum davam edəcək mi? Yox, top meydana tərk edir. Sabah futbolçuları topa nəzarət ələ aldılar. Əlibəy Mahmudov gözəl və uzun ötürmə etdi. İndi qapçı Rauf irəli çıxaraq topu götürdü. İndi futbolçulardan bir qədər irəli getməsini istədi. Müdafiədən çıxmaq bu dəfə də qismət olacaqmı? Yenidən Qarabağ müdafiədə səhvi yol verə bilərlər. Çox təhlükəli onlar müdafiədə. İndi topu irəli vurmaq lazımdır. Mirməfsim Pirimzadə ötürməsini mərkəzə doğru etdi. İndi Qarabağ növbəti hücumu başlaya bilər. Hücumun cinahı dəyişdi. Sol cinahdan Qarabağ təhlükəli gələcəkmi? Amma Sabah müdafiəçiləri artıq öz yerlərini aldılar. Top meydanı tərk edir. Sabah indi Qarabağı əks hücumda yaxalaya bilər. Ələsgər Əliyev gözəl ötürdü. Uzun attı Əlibəy istiqamətinə. Əlibəy qapçıla üzbəz qala bilər. Bir qədər də irəlilədi. Cərimə meydançasına daxil oldu. Qapını yoxlaya bilər. Müdafiəçi yaxşı oynadı. Qapçı topu ələ keçirdi. Rauf qapıdan zərbə ilə topu oyuna daxil edəcək. Yenidən Qarabağ müdafiədən çıxmağa çalışacaq. Əbdüləziz Cabbarlı artıq Qarabağ müdafiədən çıxıb. İbrahim Xəlilov künc zərbəsini yerinə yetirəcək. İçəridə kim var? Ötürmə edilir. Top qapının yanından keçir. Sabah artıq durmadan hücumlarının sayını yox elə bildim. Qapıya zərbə olacaq. Əlibəy istiqamətinə Əlibəy.
Bir qədər qarşılıqlı kəlamlarında top uğrunda amansız mübarizə gedir. Futbolçular tez-tez top itkilərini yol verirlər. Hücumun cinahı dəyişdi. Sağ cinahdan Qarabağ hücumu böyüdə bilər. İçəriyə doğru ötümə Rauf yaxşı oynadı. Nadir Nəsibli yerdə qalıb. Buna baxmayaraq hakim görüşü devam etdirir. Sabah futbolçuları növbəti hücumu qurmağa çalışırlar. Yenidən top itkisindən yol verirlər. Qarabağ yenidən topu rəqəbdən aldı. Yenidən topu itirdi. Əlibəy ötürməsini etdi. İndi qapını yoxlamaqlar. Qapıya yox zərbə alınmadı. Qarabağ futbolçuları müdafiədən indi hücum bir qədər Sabah küncüdən topu oyuna daxil edəcək. Topun gerisində İbrahim Xəlilov var. Ötürməsini edir. Qapıya zərbə və top qapıdan keçir. Pərvin Rəşilov başla yaxşı oynadı. Rauf Eyyubovun qoruduğu qapıya yol tapdı. Sabah futbolçuları qol sevincini bu cür yaşayırlar. Təkrara baxaq. İbrahim'in ötürməsi gözəl alındı. Çox rahatça topu toxundu Pərvin və hesab artıq açılır. Ümid edək ki, bizi bundan sonra maraqlı və bol qollu qarşılaşma gözləyəcək. Qarabağ növbəti hücumunu qura bilərmi? Yenidən hücum yarımçıq qaldı. Pərvin qolun müəllifi qapıya zərbə indirdi. Qapçı topu əlinə bıraq, təkrar zərbə alınmadı. Rauf topu. Qarabağ topu rəqibdən almağı bacardı. İndi hesabı bərabərləşdirmək üçün əla bir şans var. Nihat Orucu çox sürətlidir bu görüşdə. Qarabağın heyətində ən fiyat futbolçuların ötürməsi də qalmadı. Top sabahlı müdafiəçiyə dəydi. İndi Ələsgər Əliyev bir qədər irəliyir. Uzun ötürmə kim istiqamətinə sabahın hücumu davam edəcək. Səhv etməsi bu Tuncay Əhmədovdur. Bir rəqibini aldatmaq istəyirdi. Rəqib aldanmadı. İbrahim Xəlilov növbəti dəfə küncüdən topu oyuna daxil edəcək. İçəriyə doğru ötürmə. Bu dəfə Qarabağ müdafiəçiləri topu uzaqlaşdırmağa cəhd göstərir. İndi Xan Baba Yusifli topu ələ keçirdi. Uzaq məsafədən qapıya zərbə. Top qapıdan bir qədər aralı keçirdi. Qapıdan zərbə ilə Rauf topu oyuna daxil edəcək. Xan Babanın zərbəsi yaxşı. Sabah növbəti dəfə küncüdən topu oyuna daxil edəcək. İbrahim içəriyə ötürür. İçəridə kim var? Zərbə effektli alınmadı. Beləliklə Kərim Kərimov ilk hissənin başa çatdığı fiti səsləndirir. Qısa fasilədən sonra yenidən birlikdəyik. Olsun. Fərq eləmir hansı komandadır. Bir daha vaxtınız xeyir olsun hörmətli futbol azarkeşləri. Qarabağ sabah görüşünün ikinci səsini sizlərə təqdim edirik. İlk hissədə qapılara bir qol vuruldu. Həmin qol da sabahdan gəldi. Pərvin Rəşidov küncüdən ötürülən topa başla dəqiq zərbə indirərək hesabı açdı. İndi İbrahim Xəlilov sağ cinahdan irəlilədi. Qarabağ futbolçuları topu uzaqlaşdırmağa cəhd göstərdilər. İstədiyi kimi uzaqlaşdıra bilmədilər. Buna baxmayaraq sabahın hücumu davam edəcək. İndi qolun müəllifi Pərvin Rəşidov hələ ki top onda da ötürməsini verir. Qarabağ müdafiəli artıq sıx bağlanıb. Yenidən Pərvin bir rəqibini allatdı. Qapıya zərbə indirir top qapının yanından. Sabah növbəti hücumunu qurmağa çalışacaq. Ələsgər Əliyev out atışını yerinə yetirir. Ötürmə. Sabah növbəti hücumunu qurmağa çalışır. Amma Qarabağ müdafiəsi bu episodda yaxşı oynadı. Əli ayağını yox. Hakim fərqli qərar verdi. Bildirdi ki, Qarabağ futbolçusu topa əli ilə toxundu. İndi futbolçu hakimə etiraz edir. Əli Qazibəyovdu. O bildirir ki, top mənim əlimə dəyməmişdi. Amma hakimin fikri dəyişməyəcək. Cərimə zərbəsindən topu sabah futbolçuları oyuna daxil edəcək. Topun gerisində bir futbolçu var. O da 6 nömrəli oyuncu Həzrət Səmədovdur. İçəriyə doğru ötürmə də ola bilər. Birbaşa qapını da yoxlamaq olar. İndi hakim işarəsini verir. Həzrət topa yaxınlaşır. Birbaşa qapını yoxladı. Qapıya zərbə və gol. Hesab artıq 2 topa inir. Sabah 2, Qarabağ 0. Sabah futbolçuları, ehtiyat oyunçular, skamyası. Hər kəs bu qolu bayram edir. Gözəl qol alındı, maraqlı qol alındı. Təkrar bizə bir daha təqdim olunsa çox gözəl olar. Rauf Eyyubov səhv etməsə topu onun yanında yerə dəyərək qapçını bir qədər çaşdırdı. Həzrət gözəl qol vurdu. Baxaq təkrara. 3 nəfərdən ibarət canlı sət. Hakim də işarəsini verdi. Həzrət, bəli, top qapçının yanında yerə dəyir.
Bundan sonra Qarabağın işi bir qədər çətin olacaq. Turun cədvəlinə nəzər saldıqda Zirənin vahid lideri olduğunu görürük. 36 xalı var. Hal-hazırda meydanda olan komandalar Qarabağ 3-cü pillədə 27 xalla, Sabah isə 23 xalla 5-ci pillədə qərarlaşıb. Ələskər Əliyev topu aldı. İndi İslam Həsanov ötürməsi dəqiq qalamadı. Buna baxmayaraq Sabahın hücumu davam edəcək. İbrahim Xəlilov sağ cinahda olduqca fəallıq göstərir. İndi İslam Həsanov rəqibini allatmaq istəyir. Bir qədər geriyə çəkildi. Ələskər mərkəzə doğru əlini gördü. Əli də hücumun cinahını dəyişir. Sabah yenidən gələcək. Hələ ki top Sabahda da artıq neçənci ötürmə olduğunu xatırlamıram. Sabah futbolçuları bu dəqiqələrdə oyuna nəzarət edən tərəfdirlər. Gözəl ötürmələr, bir toxunuşlu, iki toxunuşlu ötürmələr bir-birinə. Əlibəy Mahmudov sol cinahdan sürətlə gəlir. Bir rəqibini keçdi. İndi cərimə meydançasına daxil olmadan ötürmə edir. Qarabağ müdafiəsi yaxşı oynadı. Buna baxın, top Sabahda qaldı. İslam Həsanov geri ötürdü. Geridə kim var? Həzrət. Yenidən top Sabahda qaldı. İslam rəqibini allatdı. İslam top İslamdadır. İslam yerdə qaldı. Hakim görüşü dayandırır. 11 metrlik cərimə zərbəsi Qarabağın qapısına təyin olunacaq. Təkrara baxaq. İslam topu saxladı. Rəqibini allatmağa cəhd göstərdi və yerdə qaldı. Hakim penalti nöqtəsini göstərir. İbrahim Xəlilov ilk qolun məhsuldar ötürməsini edən futbolçu topa yaxınlaşır. Qapıya zərbə və qol. Hesab artıq 3-0 olur. Hesab böyüməyə doğru gedir. Sabah futbolçuları növbəti dəfə qol sevinci yaşayırlar. 11 metrlik cərimə zərbəsi təyin olundu. İslam Həsanovə qarşı kobudluq və İbrahim özünün birinci qolunu vurur. Top qapıdan keçir. Qarabağ növbəti dəfə meydanın mərkəzinə dəvət olunur. Artıq fərqi aradan qaldırmaq bir qədər çətin olacaq. Heç olmasa Qarabağ bir və yaxud da iki təsəlli qolu vursun. Ondan sonra nə isə haqqında düşünmək olar. Hələ ki top Qarabağdadır. İndi top meydanı tərk edir. Hakim görüşü dayandırır. Qarabağ müdafiədən çıxır. İndi hücum qurmaq üçün əla şans var. Nihat Arapasını gözəl ötürdü. Fərhad istiqamətində. Fərhad Xanbaba buna imkan. Hörmətli futbol azarkeşləri artıq U14 liqasında 2 görüş başa çatıb. Zirə Səbail 3-0, Neftçi Sumqayıt 2-2. Çox maraqlı və gərgin qarşılaşma getmişdi. İndi uzun ötürmə yaxşı alındı. Əlibəy istiqamətində. Əlibəy içəriyə daxil oldu ötürməsi. Qapıya zərbə və qol 4-0. İslam Həsanov 4-cü topu Qarabağın qapısından keçirir. Gözəl qurulmuş hücum idi. Ötürmə də əla edilmişdi. Hər iki ötürmə əla edildi. İslam da topu qapıya göndərməkdə çətinlik çəkmədi. 4-0. Qarabağ artıq nə edəcək? Heç olmasa təsəlli qol vursun. Çünki artıq hesab böyüyür. 4-0, 5-0 da ola bilər. Nihat Orucudu sağ cinahdan sürət yığıb içəriyə daxil oldu. Ona qarşı kobudluq və hakim 11 metrlik cərimə zərbəsini göstərir. Yan xətt hakimi də bayrağı qaldırmışdı. Maraqlı bir episod idi. Nihat sürətlə irəlilədi. Hakim də penalti nöqtəsini göstərdi. Təsəlli qolu vurmaq üçün əla bir şans var. Təkrara baxırıq. Bəli, köpüdlük var idi. Penaltini kim yerinə yetirəcək? Elə zərər çəkmiş Nihat Oruclu topa yaxınlaşır. Qapıya zərbə indirir və top qapıdan keçir. 4-1 fərq bir balaca azalır. Qarabağ təsəlli qolu. İndi orada nələr baş verir? Sabahlı futbolçular topu Qarabağa vermək istəmirdilər. Qolun təkrarına baxırıq. Nihat sağ küncə dəqiq nişan alır. Sabah mərkəzdən topu oyuna daxil edəcək. Gəlin turnir cədvəlinə nəzər salaq. Birinci yerdə Zirə də artıq bu tur qələbə qazanıb, 39-cu xallarını qazanıb. Keçilər bu görüşdən sonra vətənlə qarşılaşacaq. Qarabağ artıq məğlubiyyətə doğru gedir. Yəni bu deməkdir ki, indi Sabah cərimə zərbəsini yerinə yetirir. Qapçı qaytardı. İndi hakim top qapıdan keçir, amma qol qeydə alınmayacaq. Az öncə söhbətim yarımçıq qaldı. Artıq demək olar bu görüşdə Qarabağ məğlub olub. Elə 27 xalda qalırlar. İndi İbrahim Xəlilov sağ cinahdan sürətləri
2-11 növrənin qarşı durması Əli Əliyev küncdən zərbə, sabah künc zərbəsini yerinə yetirir. Topa yaxınlaşır İbrahim Xəlilovdur. Səhv etməmsə içəriyə doğru ötürmə. Qapçı Rauf topu uzaqlaşdırır. Təkrar zərbə yox. Neftçi artıq bir xal qazandı. Sumqayıtlə görüşdə 27 xal. Sabah artıq xalların sayını 26-ya çatdırdı. Elə öz yerində qaldı. Yeri dəyişmədi və indi artıq görüşün sonlarına doğru gedirik. Hakim hər an görüşü bitirə bilər. İndi qayda pozuntusu qeydə almışdı. Qarabağ növbəti hücumunu qurmağa çalışır. İçəriyə doğru ötürmə qapçı Mehdi Əsənov topu ələ keçirir öz oyuncusu. Bu görüşdən dərhal sonra keçilə vətən də qarşılaşacaq. Vətənə qələbə hava su kimi lazımdır. Çünki ilk beşlik uğrunda amansız mübarizə gedir. Kərim Kərimov, bəli, beləliklə Kərim Kərimov final fitini səsləndirir. Sabah 4-1 hesabı ilə Qarabağı məğlub edir. Hörmətli futbol azarkeşləri, biz də sizinlə sağollaşırıq. Bütün sabah futbol sevərlərini qələbə münasibətlə təbrik edirik. Görüşü sizlər üçün mən Heydər Əliyev şərh etdi. Sağ olun, gələn görüşlərə dək. Ne danışmıyor? 4-5. Yaxşı yoldaşlarla konuşuyoruz.